Qardaş, salam, Allah bazar versin. Qardaşım, bu danalar haqqını, bunlar erkəkdilər də? Bunlar erkək gerifortlardır, sırf bordağlıqdır. Sırf bordağadır, hə? Bunların diri çəkiləri nə qədər təxmini? 240 kilodan 290 kilogramdır. 240 kilogramdan 290 kilograma qədər əksəriyyəti qabaşdır, gördüyünüz kimi. Yəni, sırf bordağa yararlıdır. İstəyə də davamlıdır. Bir başı da burada yatıb. 8 baş oldu da burada. Buyurun, baxın dəyərli izləyicilər. Bu Gerford cinsidir. Qardaş, bu hansı cinslə hansı cinsin qarışığıdır? Belqalovun Gerforddur. Bu buynuzlar Belqalovdur. Kazakski Belqalov deyirlər. Bunun biri Angus'u qırmızı. Bu qırmızı Angus'dur. Qırmızı Angus'u. Dördü deməli Gerford. Maşallah, bunun elə baxan kimi başından, bədən figurasından bilinir ki, bu Angus'dur. Bura Angus deyil, da Angus'dur. Yox, təmiz Angus. Təmiz Angus. Buyurun, baxın, dəyərli izləyicilər. Deməli, bir başda Belqalovdur da, hə, yerdək. Uzan. Belqalovdur. Bir başda burada Gerford hal-hazırda ot yer. Qardaşım, burada deməli, üç başda belə bir Angus'u var. Təmiz Angus, Şotlandiya Angus'u. Maşallah olsun, hərəsi bir durnadır. Qardaş, bunların diri çəkiləri nədir bu Angus'da? Qarosi 900 kilogramla 1 ton arasıdır. Qardaşım, bunların satışı necədir Angus'un? Bunların satışı 6 manat 50 qəpik diri çəkisi. Diri çəki 6 manat 50 qəpik. Maşallah olsun, bir anlıq özümü Şotlandiyada hiss elədi. Qardaş canı. Üçü də bir-birindən gözəl. Buyurun, baxın, dəyərli izləyicilər. 6 manat 50 köpükdən qardaş bunları diri çəki ilə satır. Bunlar indi götürəndə neçə faiz ət verə bilər? 62% bir dəqiqə bunların ətləri. 62% belindədir. 62% belindədir, 100%. 100%. Əla qardaş. Kəssin, az gələr, bunun ödənişini gələr. Deməli, qardaş, sizdə burada 8 baş Gerford cinsindən oldu. Gerford olar, burada. 7 baş daha da. 3 baş isə Angus. 8 baş Gerforddur, 3 baş Angus. Hə, 8 baş Gerforddur, 3 baş Angusdur. Dəyərli izləyicilər, kimə lazım olsa bizlə əlaqə saxlasın və bu gözəl erkək danalardan əldə etsin. Qardaş, Allah sənə bazar versin, qəni-qəni xeyri versin.